Hal-hazırda Amerika Birləşmiş Ştatları və İran arasında mümkün yumşaq danışıqların baş verə biləcəyi o qədər də real görünmür. Bilirsiniz ki, bu istiqamətdə İran və Amerika Birləşmiş Ştatları və İsrail tandemi arasında vasitəçi rolunu oynamaq istəyən Pakistan var, Türkiyə var, Misir var. Amma çox təəssüflər olsun ki, yaxın gələcəkdə, hətta baxmayaraq ki, Amerika Birləşmiş Ştatları və İran arasındakı müharibənin 4-5 həftə davam edəcəyini Tramp bildirsə belə, artıq bilirsiniz ki, bir ayı da tamamı olub hər iki ölkə tərəfindən qarşı durmaların günü və nə zaman bitəcəyi ilə bağlı nə İran tərəfdən doğru düzgün məntiqli bir açıqlamalar var, nə də ABŞ tərəfindən. Hər iki tərəf də, elə İsrail tərəfi də bu müharibədə hərə özünün ölkəsinin qalib gəldiyini vurğulayır. Düzdür, burada qeyd etmək lazımdır ki, Amerika Birləşmiş Ştatlarının ciddi şəkildə İran üzərində hücumu və müəyyən bir qələbəsi həyata keçirilib. Baxmayaraq ki, rejim dəyişikliyi ortada yoxdur, amma ABŞ hər dəfəsində qeyd edir ki bu da realdır zaten. Siyasi rəhbərlər öldürülüb, ali dini rəhbər öldürülüb, Sepahın komandanları, Milli Təhlükəsizlik Şurasının sədri ən son Əli Larijani, daha sonra yenə də Sepahın komandanından öldürülən var idi və nəticədə isə rejim dəyişikliyi yoxdur. Zaten Amerika Birləşmiş Ştatları bu müharibəyə başlamadan öncə İranda hər hansı bir rejim dəyişikliyini özünə prioritet məsələ hesab etmirdi. Xatırlayaq ki, öncəliyi ondan ibarət idi ki, İran nüvə silahı əldə etməsin, uranın zənginləşdirilməsindən geri çəkilsin, balistik raketlər istehsal etməsin, daha sonra belə deyək, rejim dəyişikliyi hardasa 3-cü, 4-cü yerlərdən birində idi. Uzaqbaşı rejim dəyişikliyi olacağı təqdirdə idarə etmədə müəyyən bir fərqliliyin və idarə etmənin özlərinin nəzarəti altına keçirilməsini istəmək idi. Rejim dəyişikliyini ən çox istəyən tərəf İsrail tərəfidir və müəyyən bir mənada ABŞ-dən də, İsraildən də bəyanatlar olanda biz müəyyən fərqli belə deyək də fikir ayrılıqlarına rast gəlirdik. Çünki İsrailin ən çox məqsədi İranda rejim dəyişikliyinin, radikal rejim dəyişikliyinin belə deyək də həyata keçirilməsi idi. Çünki İsrail bilirsiniz ki, İranın zaman-zaman proksi qüvvələrindən, terror təşkilatlarından əziyyət çəkmiş bir dövlət idi. Həm də bunu qeyd etmək lazımdır ki, obyektiv olaraqdan qeyd etmək lazımdır ki, bu müharibənin bugünə qədər gəlib çatmasında və baş verməsində əsas səbəbkar İranın proksi qüvvələrindən biri olan Həmasın İsraildə belə deyək də beynəlxalq yarışda hücum həyata keçirilməsi oldu. Bütün hadisələr bundan irəli gələrəkdən başladı xronoloji ardıcıllıqla hər iki tərəfdən müharibələrə. Ötən ilin yay ayında bilirsiniz ki, İsrail 12 günlük hücum həyata keçirdi İrana qarşı. Amerika Birləşmiş Ştatları müəyyən birbaşa qarşı durmanın və müharibənin olmasını istəməməsinə rəğmən biz görürük ki, İranın həm də əsas məqsədi bölgədə, regionda, ümumilikdə dünyada Çinin güc dövləti olaraq onun qarşısına çıxmamasıdır. Baxın, Xar qədəsi, Hörmüz boğazı məsələlərini müzakirə edirik. Bilirsiniz ki, ABŞ-nin 13 mart tarixində Xar qədəsinə 2026-cı ildə 13 mart tarixində bir hücum həyata keçirdi və Trump qeyd etdi ki, orada hər hansısa bir neft tankerlərinə böyük bir zərbələr endirilməyib. Sadəcə olaraq hərbi obyektlərə biz zərbələr endirmişik və düşünmürəm ki də ABŞ-nin neft tankerlərinə hər hansısa bir hücum həyata keçirmək məqsədindən biri deyil idi. Sadəcə olaraq Amerikanın Çinin üzərində, İran üzərində, Rusiya üzərində həmin bölgə tərəfindən bilirsiniz ki, Hörmüz boğazından daha çox yararlanan Çindir, Yaponiyadır, Cənubi Koreyadır, Avropa və Asiya dövlətləridir. Amerika Birləşmiş Ştatları heç onun 1%-dən belə yararlanmır. Hətta Marco Rubio belə bununla bağlı açıqlama vermişdi. 1%-dən də yararlanmır. Sadəcə Hörmüz boğazının müəyyən müddətə bağlanılmasından bəzən şərhlər veririk ki, Amerika Birləşmiş Ştatları üçün problem yarada bilər, neftin qiymətinin qalxması məsələsində, amma müəyyən bir müddətə qədər, kifayət müddətdir bu ABŞ üçün, neftin qiymətini istədiyi zaman əlində olan ehtiyatlarla, neft ehtiyatlarla tənzimləyə bilər. Xüsusilə də bununla biz Venezuelada həyata keçirdiyi əməliyyatı misal gətirə bilərik. Çünki Trump'ın özü belə Venezuelada əldə etdiyi ehtiyatların kompensasiyasında dəfələrlə vurğulamışdı. Ona görə ciddi şəkildə hər iki ölkə arasında müəyyən hansı şərtlər qəbul oluna bilər?
İran düşünürəm ki, Amerikadan bugün istəyə biləcəyi uranın zənginləşdirilməsi məsələsi ABŞ tərəfindən qəbul edilməyəcək. Ballistik raketlərin yenidən istehsalı heç qəbul edilməyəcək. Çünki buna İsrail də razı olmayacaq. Çünki İsrailin özünün dövlətinin təhlükəsizliyi də təhdid altında olur. Çünki İranın proksi qüvvələri zaten bunlardan qidalanır. Sadəcə olaraq ola bilsin ki, müəyyən bir zamanda sizin də qeyd etdiyiniz kimi bu müharibə uzun müddət davam etməyə bilər. Çünki hər iki tərəf yorulacaq. Amerika Birləşmiş Ştatları nə qədər dünyanın güc dövləti olmuş olsa belə burada maddiyyat itirir. Həm də noyabrda aralıq seçkiləri keçiriləcək. Bilirsiniz ki, Trumpa qarşı daxildə etirazlar var, amma bunu o qədər də mən ciddi qəbul etmirəm. Çünki Amerika Birləşmiş Ştatları qütbləşmiş bir ölkədir, dövlətdir və orada seçimi olan ölkədir, belə deyək də, xalq var, respublikaçılar və demokratlar var və zaten demokratların Trumpa qarşı müəyyən bir etirazları, hətta belə qeyd edeyim də, daha kobud dildə isə nifrəti var. Respublikaçıların içərisində də əlbəttə ki, müəyyən bir narazılıqlar var və əgər aralıq seçkiləri keçirilərsə, qeyd olunur ki, Nümayəndələr Palatasında Trumpa qarşı tərəf qalib gələcəyi təqdirdə Trumpa qarşı impeachment tətbiq edə bilərlər. Düşünürəm ki, Nümayəndələr Palatasında uduzmuş olsalar belə senatı əldən buraxmayacaq respublikaçılar və bilirsiniz ki, Nümayəndələr Palatasında hər hansısa bir qərar qəbul edilərsə, bu senata təqdim olunur və senat sadəcə olaraq senatdan biraz arxayındır Trump. Məsələn, bu tərəfini kənara qoyuram. Şərtlərin qəbul edilməsində isə İran tərəfi ABŞ-dən onlara qarşı əgər müəyyən Amerika Birləşmiş Ştatlarının şərtləri, irəli sunduğu şərtləri qəbul edəcəyi təqdirdə ölkəsinin ərazi bütövlüyü və suverenliyinə toxunulmaması və yenidən hücumun İsrail tərəfindən həyata keçirilməməsini Amerika Birləşmiş Ştatlarının boynuna qoya bilər. Bəli, təhlükəsizlik zəmanətləri istəyir. Bu vacib elementlərdən biridir Tehran üçün. Bugün üçün təhlükəsizlik zəmanəti var. Həm də belə bir sual yarana bilər ki, bəs Amerika Birləşmiş Ştatları hər dəfəsində izah edir ki, uranın zənginləşdirilməsi artıq demək olar ki, iflasa uğrayıb İranda, ballistik raketlərin istehsal olunmasında İran kifayət qədər geri addımlayıb ki, zaten bunu Trump hər dəfəsində qalib gəldiklərini göstərmək üçün ifadələr səsləndirir, bəyanatlar verirlər. Ona görə də düşünürəm ki, burada yeganə qalan məsələ təhlükəsizlik zəmanəti ola bilər, yenidən hücumun həyata keçirilməməsi ola bilər. Nə qədər də biz, mən paralellər aparsam ki, Ukrayna ilə Rusiya məsələsində, çünki bilirsiniz ki, nüvə silahının istehsal olunmaması üçün Ukrayna şərtləri qəbul etmişdi, amma bugün Rusiya Ukraynaya hücum etdi. Ona görə düşünürəm ki, bu analogiyanı arxa planda saxlayaraq Amerika Birləşmiş Ştatlarından sadəcə olaraq təhlükəsizlik zəmanəti istəyə bilər və İsrailin ona hücum etməməsinə bağlı. Amma İsrailin də burada şərtləri var ki, İranın proksi qüvvələri ona hücum etməsin. Bir sualım da var. Maksimum 2-3 dəqiqə vaxtımız var. Nəzərə alın, xahiş edirəm. Amerika Birləşmiş Ştatları Xarq adasında olmaq istəyir. Maraqlı bir məsələdir. Bunu belə şərh edirlər ki, Xarq adası ona görə Vaşinqtona lazımdır ki, Hörmüz boğazında olan problemləri aradan qaldırsın və bu boğazda bir də problemlər yaranmasın və ya müvəqqəti də olsa bunların qarşısını alsın. Siz də belə düşünənlərdənsiz ki, Xarq adasını Donald Trump Hörmüz boğazına nəzarət üçün istəyir? Mütləq şəkildə ABŞ-nin ümumiyyətlə Trump'ın yox, daha çox ABŞ-nin əsas məqsədi bu kommunikasiya xətləri neftin ən əsası, neftin, qazın, enerjinin daşınmasında bu terminallara nəzarəti əlindən buraxmamasıdır. Bilirsiniz ki, Qrenlandiyada belə deyək də, ələ keçirməsi ilə bağlı zaman-zaman biz İrandakı müharibəyə qədər bu istiqamətdə bəyanatlarını eşidirdik. Niyə görə? Orada zaten buzlaqlar artıq əriyir və orada yeni neft əraziləri ortaya çıxır. Orada nəzarət etmək məqsədi güdür Amerika Birləşmiş Ştatları orta dəhliz layihəsi həyata keçirəcək gələcəkdə və burada Hörmüz boğazında da, orta dəhlizdə də, ümumiyyətlə bütün dünyada tək qütblü bir güc siyasəti həyata keçirmək üçün Hörmüz boğazında da nəzarəti ələ keçirmək Amerika Birləşmiş Ştatlarına lazımdır.